Salam əziz uşaqlar, bu günləri ikinci əzəl üzvlərdən tamamlıq mövzusu haqqında danışacağıq. Tamamlıq nədir? Tamamlıq yazılsın ki, cümlənin ikinci əzəli üzvü mövqeyində işlənib və üzərində iş görülən əşyanı və ya şəxsi bildirir. Tamamlıq yazılsın ki, əsasən fe'li xəbərlə əlaqəyə girirlər, amma bəzi hallarda ismi xəbərdən də əlaqəyə girə bilirlər. Tamamlıq ismin əsasən 4 dənə halı ilə ifadə olunur. Yönlük, yerlik, çıxışlıq və təsirli hallarla ifadə olunan söz və ya söz birləşmələri cümlədə tamamlıq mövqeyində çıxış edir. Tamamlıqlar uşaqlar ikiyə bölünürlər. Vasitəli tamamlıqlar var, bir də vasitəsiz tamamlıqlar var. Birinci başlayıb vasitəli tamamlıqlar. Dedik ki, ismin 4 dənə halı, yəni yönlük, təsirli, yerlik, çıxışlıq tamamlığı yaradır. Vasitəli tamamlıqda ismin 3 dənə halı, yönlük, yerlik və çıxışlıq hallarında olan sözlər və qoşmalı sözlərlə ifadə olunur. Aydın oldu mu? Deməli, vasitəli tamamlıqda nə oldu uşaqlar? Yönlük, yerlik və çıxışlıq halda olan sözlər, bir də qoşmalı sözlər. Vasitəli tamamlıqlar, baxın uşaqlar, kimə, nəyə? Deməli, yönlük halın 3 dənə sualı var idi. Kimə, nəyə, haraya? Burada kimə ilə nəyəni deyirik, harayanı demirik. Haraya qaldı? Zərfləyici. Yerlik halda kimdə, nədə, harada sualına cavab verirdi. Amma tamamlıqda bunun 2 dənəsi var. Kimdə, nədə, haradası qaldı? Zərfliyə. Çıxışlıq qaldı kimdən, nədən sualına cavab verir, haradan sualda qaldı zərflidir. Yəni, halların bütün suallarına tamamlıq cavab verə bilmir. 2 dənəsinə cavab verə bilir. Bundan başqa uşaqlar kim ilə, nə ilə, kim üçün, nə üçün, kim haqqında, nə haqqında, nə barədə, yəni qoşmalı sözlərlə ifadə oluna bilir. Məsələn, deyir ki, çox istəyən aza qane olar, nəyə qane olar, aza qane olar. Burada tamamlıq mövqeyindədir və yazılsın ki, salə ifadə olunur. O məndən kiçikdir, burada çıxışlıq haldadır, burada da vasitəli tamamlıqdır. Ondan gözləntim çoxdur, kimdən, burada da çıxışlıq haldadır, əvəzli mövqeyindədir. Səninlə işim var, kim ilə işim var, səninlə. Burada qoşmalı əvəzli idi yazılsın, yəni qoşmalı sözdür. Uşaq üçün dəstək aldım, burada 2 dənə tamamlıq var, amma biz vasitəsini götürəcəyik, burada uşaq üçündür, kim üçün sualına cavab verir. Dastanlar haqqında nə bilirsiniz? Burada da 2 dənə bizim tamamlığımız var, amma bizə lazımdır nə? Vasitəli tamamlıq, dastanlar haqqında nə bilirsiniz? Deməli, vasitəli tamamlıq nə oldu? Uşaqlar ismin yönlük, yerlik, çıxışlıq hallarında işlənən sözlərdə ifadə olunan vasitəli tamamlıqlardır. Bundan başqa qoşmalı sözlər də cümlədə vasitəli tamamlıq mövqeyində çıxış edir. Davam edirik uşaqlar. Davam edirik. Sonra keçdik uşaqlar nəyə? Keçdiyi vasitəsiz tamamlıq. Bəs vasitəsiz tamamlıq nədir? Vasitəsiz tamamlıq yazılsın ki, ismin təsirli halında olur, yalnız təsirli fe'llərlə bağlı olur və kimi, nəyi, nə suallarından birinə cavab verir. Vasitəsiz tamamlıqlar uşaqlar təsirli halına ifadə olunduğu üçün bilirik ki, təsirli hal 2-yə bölünürdü. Müəyyən təsirli hal var idi, bir də qeyri-müəyyən təsirli hal var idi. Eyni ilə vasitəsiz tamamlıqlar da burada belədir. Müəyyən vasitəsiz tamamlıqlar var, bir də qeyri-müəyyən vasitəsiz tamamlıqlar var. Yəni, müəyyən təsirli halına ifadə olunan o asalı müəyyən vasitəsiz tamamlıq, qeyri-müəyyən təsirli halına ifadə olunan isə adlanan nə? Qeyri-müəyyən vasitəsiz tamamlıq. Baxın uşaqlar, müəyyənlik bildirən vasitəsiz tamamlıqlar müəyyənlik təsirli halda olan sözlərlə və birləşmələrlə ifadə olunur. Məsələn, deyirik ki, iclasda şagirdlərimizi təriflədilər. Təriflədilər kimi? Şagirdlərimizi. Təsirli halda, müəyyən təsirli halda. Burada da müəyyən vasitəsiz tamamlıqdır. Məktubu yola saldım. Nəyi yola saldım? Məktubu yola saldım. Burada da müəyyən təsirli halına ifadə olunmuş müəyyən vasitəsiz tamamlıqdır. Arazın qardaşını Türkiyə oxumağa göndərdilər. Kimi? Arazın qardaşını, burada da söz birləşməsində ifadə olunmuş müəyyən vasitəsiz tamamlıqdır. Yazılsın ki, bir də qeyri-müəyyən vasitəsiz tamamlıqlar var. Qeyri-müəyyən vasitəsiz tamamlıqlar isə bayaqlar dediyimiz kimi qeyri-müəyyən təsirli halda olur. Bilirik ki, qeyri-müəyyən təsirli hal nə sualına cavab verdiyi üçün qeyri-müəyyən vasitəsiz tamamlıqlar da yazılsın nə sualına cavab verir. Qeyri-müəyyən təsirli hal necə tapırdıq uşaqlar? Özümüzdən şəkilçisini bərpa edirdik. Qabağını o, bu, həmin əvəzliyin qoyurduq. Eyni ilə burada da eyni vəziyyətdir. Məsələn, deyir ki, uşaq su istəyir. Nə istəyir? Su istəyir. Amma özümüzdən tapmaq üçün nə edirik? Nəyi istəyir? Suyu istəyir. Bağban gül əkir. Nə əkir? Gül əkir. Necə deyirik? Bağban gülü əkir. Sonra arxeoloqlar qədim insan məskənləri tapıblar. Nə tapıblar? İnsan məskənlərini tapıblar. Yəni nəyi sualına nə edir? Cavab verir.
Bundan başqa uşaqlar yazın. Substantivləşən, yəni isimləşən, işarə əvəzlikləri, yer zərfləri, əsasən də oradır, buradır, içəridir, elə bu kimi sözlərdir. Təsirli ad olduqda cümlənin yer zərfliyi yox, cümlə tamamlıq kimi çıxış edirlər. Məsələn, baxın uşaqlar, deyirəm ki, ana bunu hiss etdi. Nəyi hiss etdi? Bunu hiss etdi. Və ya içərini diqqətlə yoxla. İçəri yer zərfidir, amma təsirli an şəkilçisini qəbul edirsə, burada da tamamlıq mövqeyində nə edir? Çıxır. Buranı kim təmizləyib? Haranı, buranı. Düzdürmü? Burada da hansı mövqeyə çıxır? Yer zərfliyi mövqeyində yox, tamamlıq mövqeyində nə edir? Çıxış edir. Yəni, təsirli al yazırsın ki, sifətə qoşulanda, zərfə qoşulanda, yer zərflərində qoşulanda fərq yoxdur. Onda yazırsın ki, hansı mövqeyə çıxış edir? Onda tamamlıq mövqeyində çıxış edir. Bundan başqa uşaqlar, yazırsın ki, təsirli halda olan söz zaman anlayışı bildirdikdə, bunu da təsirli halda demişdik, zaman anlayışı bildirdikdə, nə zaman sualına cavab verdikdə cümlə tamamlıq mövqeyində çıxmır. Məsələn, baxın,